Değerli dostlar, mühterem Facebook izleyicileri. Ustad şair Əli Vahid Saylı'nın şiirleri silsilesinden yeni bir şiiri sizlere təqdim edirəm. Buyurun, dinleyin. Ey mənim halımı soruşan dostum. Ey mənim halımı soruşan dostum. Çıxıb el obanı gəzirəm hərdən. Övladım saldığı bağdan, bağçadan ətirli gülləri üzrəm hərdən. Gərək doğru yoldan çıxmasın bəndə. Gedib qoşulmasın fitnəyə, fəndə. Haqsızlıq görəndə, zülüm görəndə, lap doğma canımdan bezirəm hərdən. Gəzib dolanıram bu dağ, bu dərə. Gəzib dolanıram bu dağ, bu dərə. Seyrinə çıxdığım bu yol, bu bərə. Neyləyim, tab qalıb qəmə kədərə, ağır əzablara dözürəm hərdən. Xoş söz dediyimiz incədən incə. Xoş söz dediyimiz incədən incə. Vaxt olur ürəyi qoyuram dincə. Bəzəndə çəkilib sakit bir küncə. Əl Vahid Saylıya yazıram evdə. Bəzəndə çəkilib sakit bir küncə. Əl Vahid Saylıya yazıram hər dəfə.